Azərbaycanın Daxili İşlər Nazirliyində sədaqətlə xidmət edən insanlar öz vətəndaşlıq borcuna sadiq qalmışlar, öz xidməti vəzifələrinin layiqincə yerinə yetirmişlər. Azərbaycanın Daxili İşlər Nazirliyi, onun orqanları, Azərbaycan polisi yaxşı səviyyədədir. Və ümidvar olduğumu bildirmək istəyirəm ki, Daxili İşlər Nazirliyinin bütün əməkdaşları qarşınızda duran vəzifələrin hamısını şərəflə, layiqincə yerinə yetirəcəksiniz. Ümummilli lider Heydər Əliyevin 1998-ci ildə imzaladığı fərmanla iyulun 2-si Azərbaycan Polisi Günü elan olunur. Bu münasibətlə biz kitabxanaçılar cəmiyyət həyatının bütün sahələri üçün hava, su kimi vacib olan ölkədaxili sabitliyi yaradan və qoruyan, vətəndaşın asayişini mühafizə edən bütün polis əməkdaşlarını və eləcə də bu böyük qüvvənin tərkib hissəsi olan Neftçala rayon polis şöbəsi əməkdaşlarını təbrik edir və onlara bu çətin və məsuliyyətli işlərində müvəffəqiyyətlər arzu edirik.